Salam dəyərli izləyicilər. Dünən axşam vaxtlarında, saatlarında mən anonsunu vermişdim ki, bu gün Azer TV-nin canlı yayımında olacağam və bəzi məsələlər haqqında danışacağam. Ondan başlamışdan əvvəl bir-iki mən mövzu haqqında danışmaq istəyirəm ilk öncə. Abşeron rayonu keçmiş icra başçısı Mirzə Novruzovun avto qəzadakı ölümü sui-qəsd ola bilərmi? Qəzaya qədər Zakir Fərəcovla Mirzə Novruzovun arasında olan konflikt. Bunu Yas Məclisinə gələn insanlar da danışırmış, biz araşdırma apardıq və sonra bunların arasında sanki bölüşülməyən bir məsələ olub, bunlar arasında hansısa bir konflikt olub. Zakir Fərəcovun kurasiyasında olan başçılardan biri də Abşeron rayon icra hakimiyyətinin başçısı İradə xanımdır, Gül Məmmədova. Biz hələ onunla söhbət etməmişik, onun haqqında danışmamışıq və onunla Zakir Fərəcovun əlaqəsi. Demək, bəzi mövzuları mən diqqətinizə çatdırmaq istəyirəm. Xüsusi dövlət mühafizə xidmətinin rəisi Vaqif Axundovun Axundov Zakir Fərəcovla bacanaq sayılır, bacanaqdır. Müşfiq Məmmədov Vaqif Axundovun həyat yoldaşının yaxın qohumudur. 2013-cü ildən sonra xüsusi dövlət mühafizə xidmətinin tərkibində xaricə göndərilən və xaricdən gələn məktublara nəzarət şöbəsi FEDİR yaradıldı. Rəis də polkovnik Müşfiq Məmmədov oldu. Məmmədovdur. O tarixə qədər Müşfiq Məmmədov xüsusi dövlət mühafizə xidmətinin inspektorluq idarəsinin müavini idi. Yəni, xaricə gedən və xaricdən gələn məktubları nəzarət etmək üçün 2013-cü ildən bir şöbə yaranıb, FEDİR, xüsusi dövlət mühafizə xidmətinin tərkibində. Xaricə gedib gələn məktublara nəzarət etmək üçün və Avropa məhkəmələrinə gedən yazılar, bütün yazılara, bütün məktublara nəzarət etmək üçün. Müşfiq Məmmədovun qardaşı Füzuli Məmmədov məhkumluq həyatı yaşayıb, o 7 saylı cəza çəkmə müəssisəsində cəza çəkib. Şəxsi işi təmizlənib, hal-hazırda xüsusi dövlət mühafizə xidmətinin tikinti baş idarəsinin rəisidir. Xüsusi dövlət mühafizə xidmətinin kadrlar şöbəsinin rəisi polkovnik Mübariz Kamilov 1999-cu ildə müəmmalı şəkildə intihar etmişdi. Mübariz Kamilov cuya, uksus içərək sonra özünü asıb. Belə yüksək rütbəli zabitin intiharı səbəbsiz ola bilməzdi hər halda, təbii ki. Hacı Məmmədovun axtarışda olan Mercedes 600 markalı qara rəngli avtomobili xüsusi dövlət mühafizə xidmətinin şəxsi mühafizəçisi Nadir adlı şəxsdən tapılmışdı. İşi örtbas etmək üçün Vaqif Axundov həmin şəxsi mühafizəçisini təqaüdə göndərdi. Bu xəyanət hadisələri 2011-ci ildə ictimailəşdi. Xüsusi dövlət mühafizə xidmətinin Betta dəstəsinin zabiti Asif Lətifov bu barədə media vasitəsilə açıqlama verdiyinə görə əsassız ittihamlarla sifarişli həbs olunmuşdu. Betta dəstəsinin 2009-cu ildən sonra təyin olunan rəisi polkovnik Fikrət Rızayev Bəylər Eyibovun yaxın qohumu ilə evlidir. Qardaşı oğlu General Ceyhun Rızayev DTX-nın Qartal xüsusi əməliyyat dəstəsinin rəisidir. Fikrət Rızayev əməkdaşlarından hər ay adam başına 30 manat pul yığırmış. Vaqif Axundovun bacısı oğlu polkovnik Vüsal Babayev 10 il Abşeron rayon hərbi komissarı işləyib, indi Səbail rayon komissarıdır. Vüsal Babayev Bəylər Əyibovun qohumlarından ailə qurduğu üçün, qızaldığı üçün qohum oldu. Bu bir tərəfə. Yəni, bunların qohumluq əlaqələrini mən bilmək, sadalamaq istədim ki, hansı. Deməli, Zakir Fərəcov, Əli Nağıyev, Rövnəq Abdullayev və bir çox məmurlar Bəylər Əyibovun kurasiyasındadır, onu bilirsiniz. Əsas məsələ nədir? Məsələn, Zakir Fərəcov haqqında mətbuatda yayılır, yazılır filan, heç bir reaksiya olmur, sanki belə bir şey olmayıb. Əli Nağıyev haqqında, mən özüm şəxsən ictimailəşdirdim
onun obyektlərini, tikinti villalarını falan hamısını müəyyən qədər, hamısını da yəni müəyyən qədər ictimailəşdirdim. Əlin Ağayevin bildiyiniz kimi son günlər mətbuatda Bəybəla Hüseynovun oğlu ilə bağlı problem, o 200 min rüşvət, sui-qəsd məsələsində nə qədər ictimailəşsə də bunlara bir söz deyən olmur. Onu da deyim ki, Zakir Fərəcov, narahat olma. Sənin adını, sənin haqqında danışanda vəzifəni qaldıracaqlar. Narahat olma. Rövlən Abdullayev neft şirkətini dilənçi vəziyyətə salıb, nə bilim, oğlunun milyonluq saadı belə gəldi, belə getdi, onun savadın olmadığı deyildir. Nə qədər danışılırsa, bunlara qaşın üstə gözün üstə qaşın var deyən olmur. Yəni, bunlar erməni kilsələrinə qaz verə bilərlər, halbuki Azərbaycanda bölgələrində qaz yoxdur, qaz verilmir. Masallı məscidində qazı kəsmişlər borca görə, amma erməni kilsələrinə qaz verirlər pulsuz. Bu komandanın nə edəcəyinə heç kim cavab vermir, sorumlusu yoxdur. Bəzən deyirlər ki, Əfqan, ehtiyatlı ol, filan kəsin Sumqayıtda, nə bilim, killerlərlə, reketlərə, filanlara əlaqəsi var, adamın küçənin ortasında vurarlar. Nəysə, olsun. Onsuz da bu mövzuya qayıdacağım. Son günlər bir killer dəstəsi, terrorist dəstəsi yaranıb, gör ki, özlərini fədaya adlandırırlar. Nəyə fəda edəcəklər, kimi yolunda? Amma bunlara bir söz deyən yoxdur. İndi digər məmurlar olsun və yaxud da ki, mən olum, başqa bir insan olsun. Durduğumuz yerdə şərlənib həbs edilirik, durduğumuz yerdə basıb gözümüzü çardırırlar, haqlı olduğumuz yerdə belə. Amma gedib bəylər əyib-oyun kurasiyasında çalışan insanlar heç də sorumlu deyirlər. Nə istəyir, eləyirlər, edirlər, edəcəklər də və onlara heç bir söz deyən, soruşan olmayacaq. İndi son günlər təzə bir ucuz proje yaradıblar. Fədailər nə bilim, nə dəstəsi. Mübariz insanları, siyasi partiya fəallarını, jurnalistlərin filan təhdid edirlər. Son günlər mənə o qədər yazanlar olub ki, ictimai fəaldır, siyasi partiya üzvüdür filan. Yazır ki, Əfqan, orada üzvləri güya zəng vurur, görüş təyin edir, nə bilim, razborka deyirlər filan bəsməkən. Bu necə ölkədir, mən başım çıxmır, bu rəhbərlik hara baxır. Bizi şəhərləyəndə üstümüzdən silah çıxır, narkotik çıxır filan, amma şəkildə birinin avaralıq eləyir, götürüb özünü Türkiyə filmlə, seriallardan kimi tapança çıxardır, maqazini ki dolu keçirdir tapancaya, avtomat götürür, sanki özünü polad ələmlər kimi hiss edir. Yəni deyirəm, bunun onlarla heç bir əlaqəsi yoxdur, bunun arxasında kimsə durur, rəhbərlikdən kimsə durur, çünki ola bilməz ki, gündüzün gün orta vaxt Azərbaycanda dəstə qurasan, mafiya yaradasan, qurdar vadisi, silahlı şəkillər çəkdirəsən, insanlara zəng vurdurasan, məsələn, AXCP üzvlərinə, bəzi ictimai fəallara mənə yazıblar, adlarını da demək istəmirəm. Yazılıb mənə lazım gələndə deyə bilərik. Bu, o lazımdan deyil. Qarabağın həll olunması üçün gələcək olan lazımdan deyil. Bu, başqa, bu vacib lazımdır. Zəng vururlar, təhdid edirlər, mübariz insanlar. İndi görün necə vəzifələrdir var. Xalqın öz içindən 3-5 mata sına bilən şərəfsiz insanlar alırlar və xalqın üstünə qaldırırlar. Fədailər ordusu yaradmışsa, hani Babək də yaradmışdı, digərlər də yaradmışdı, yarad. Amma o fədailər kimə qarşıdır? Düşmənə qarşı olsun, dünya ilə ayaqlaşın, yoxsa vətəndaşlara ürəkli olmağı təbliğ edin, onlara ruh yüksəkliyi yaradın onlarda, onların pullu, sağlam, azad, sərbəst, o ərkən uşaqlar olur bəzi ailələrdə, belə böyükdür. Yoxsa siz söz deyəni falan, indi aşığın oyunu qutarıb dalay-dalaya keçin. Ya gündəmi dəyişmək istəyirlər, ya nə etmək istəyirlər bilmirəm. İndi yaradıblar 3-4 dənə dılğır fason üzr istəyirəm hamınızdan, çıxıb ora, ona zəng vururlar ki, sən nə bilim belə falan. Siz özünüzü kişi hesab eləyə bilərsiniz. Amma arxanızda rəhbərlikdən kimsə durub, tapancı ilə şəkil çəkdirməklə, elə sizin o, sizə o göstərişi verən də sizin tayınızdır. Danışanda deyirlər ki, cənab prezident çalışır, işlər görür, amma ölkədə işlər get-gedə pisə gedir. İşsizlik, deyəndə deyirlər ki, iş var da, tikintidə get fəhlə işdə. Yaxşı, fəhlə işdəsində fəhlə, mən uzun bu arada uzun danışmaq istəmirəm, fəhləyə verin 100 manat, 80 manat, 150 manat Avropa ölkələrində kimi. Bütün dünyanın gözü Azərbaycan sərvətlərindədir. 80 manat, 100 manat, 150 manat verin, sığortasının əməl müqaviləsi hamısı yerində olsun, fəhlə gibi işləyərdir. Yoxsa fəhlə gəlib 15-18 manata işləyir, yazıq bilmir ilə yayda, toz torpaq, qışda, nə bilim, palçıq içində ölkə rəhbəri işləyir. İşləsin, əla. Onun, yəni ki, iş qabiliyyəti, belə deyək, işi budur, olsun. Bir də axı, Azərbaycanda
bir nəfərin prezidentin diktəsi ilə iş görülməyi düz deyil, bu diktatura olduğunu sübut etməkdir. Yəni insanlar, məmurlar hansına sual versən, az öncə Qubadlı rayon icra başçısı Sumqayıtda Şəhidlər xiyabanını ziyarət edəndə orada sual verildi ki, qara neçə illər gözləməlidir ki, cənab prezident, hansı məmura deyirsən, deyir, cənab prezident bilir, cənab prezident. Yaxşı, hər şey cənab prezident bilir. Və siz nəyə yarayırsınız? Siz nə yarayırsınız? Hər kəs həkimə xəstəxanadan sual verirsən, deyir, cənab prezident bilir. Müəllim, təhsil nazirinə müəllimlərdən, məktəblərdən sual versən, deyir, cənab prezident. Hamısı deyir, cənab prezident bilir. Yəni siz heç nə bilmirsiniz. Siz orada boş-boşuna maket kimi oturmusunuz. Prezident bilir. Lap qəşəng. Demək, hər şey bu ölkədə ancaq yalnız prezidentin diktəsi ilə həll olunur. Amma deyəndə deyirsiniz ki, bütün məmurlar şikayət olanda deyir, get kiməsin, istənilə prezidentədir. Amma sözləriniz bir-birinə düz gəlmir. Deyirsiniz, get prezidentə də istəyirsən. Yəni, prezidenti saymırsınız siz. Yaxud da ki, beliniz ona bağlıdır ki, arxanızda oturur. Valla, çox müəmmalı, analogu deyirlər olmur. Və yəni, burada çox dəhşət, qəribə bir ölkə yaranıb, vəziyyət, situasiya yaranıb. Canfədailər dediyimiz ordu ola bilməz. Canfədailər canını heç kimin, belə deyək də, canavara qarşı çıxır, zalıma, zülümkara qarşı çıxır, sadə vətəndaş olur, canfədai ordusu ona deyirlər. Xalqına, vətəninə, torpağına, dövlətinə çalışır. Gedir düşmənlə üzbəüz gəlir ki, yoxsa fədailər ordusu yaranıb, açıq-açına küçənin ortasında tapançı ilə şəkil çəkdirirlər. Onlar qələt və tapançı ilə onun gözünə soxarlar. Bir. İkincisi ki, avtomatla şəkil çəkdirirlər. Sonra da deyir ki, polis prokurorluq DTX hara baxır bəs. Yəni, hüquq mühafizə orqanları baxır, şəkillər çəkdirilir, əgər oyuncaqdırsa, desinlər ki, yox, belə açıqlama versin, bəyanat versin ki, filan komanda yaranıb, filan Azərbaycanı nəyə döndərsiniz? Vəhşi qərbə döndərmişsiniz, yoxsa, yəni, amma əslində, məsələn, Nardaran hadisələrindən tutulanda hər evdən tapança çıxırdı. Çoxsu məndən biri həbsxanada olanda siyasi məhbus həyat yaşamışam, bilirsiniz. Kürdaxanda rastlaşanda deyirlər ki, vallahi heç gətirdilər tapança qoydular, bir də 10 qram gerayin, deyirlər ki, ikisindən birini aformit eləyək adına. Deyir, mən də baxdım ki, narkotik biraz ağır ayıbdır, həm də uzun müddət. Bunu götürdüm, sıfırdan çəkməydi. Amma hal açıq-açına deyir ki, gəlib başınıza güllə vurarıq, nə bilim, nə eləyir. Siz heç nə eləyə bilməzsiniz. Siz ancaq elə ağaca qanadın üstünə gedə bilərsiniz. O da ki, əlinizdə milçək öldürən alət ondan, bir də ki, arxanızda kimsə durmasa. Yoxsa göstəriş veriblər sizi, əkid xalqın üstünə ged, kişi kimi vicdanla, cəsarətlə vuruşan insanların üstünə ged, onları qorxu, zəng vur denən ki, razborka. Sən də kimsən axı sən razborka şey eləsən, kimsən axı, indi kimsə durub arxanda səni işlədir bir dəfə, mən istəmirəm burdan başqa şeylər danışam. Bu bir tərəfə, sizdə günah yoxdur. Bəylər Əyibovun kurasiyasında olan Rövnəq Abdullayev, bəzən deyəcəklər kütlərə, filanlara biz millət söhbəti etmirik. Bizdə Azərbaycanda talışlar da var, qardaşlarımızdır, yaxın doğmalarımızdır, ləzgilər də var, digər millətlərdən var. Azərbaycan vətəndaşları bizim canımız, ciyərimiz, qardaşlarımızdır. Biz millət söhbəti etmirik, Azərbaycan xalqı vətəndaşları var. Amma burada kürd mafiyası deyir, yaradır, nə elir, buna da qarşı çıxmıram. Amma. Mafiya əvvəla söhbəti düz deyil, mafiya ola bilməz. İkincisi də ki, dəstə yaradırsan, bir xeyrə çalışın, bir nəsə bir iş görün, nə bilim, bir xeyrəçiliklə məşğul olun, bir yıxılanı əlindən tutun, iş yeri falan. Yoxsa silahla şəkil çəkdirirlər, PKK-yə nə bilim, dəstə verirlər, milyardlarla pul ötürürlər, 12 bankın tutulmuşdur da Türkiyədə. Siz buna neyinə məsdirsiniz? Evin sahibi evə nəzarət eləməlidir, evin sahibi evə dəstək verməlidir, can yandırmalıdır, evin ailənin uğrunda ölməlidir, əgər onu bacarmırsa, getməlidir. Getməlidir ki, qoy onun yerinə bacara bilən, çalışa bilən, insanlara söz keçirdə bilən, məmurlarına, öz komandasına söz keçirdə bilən biri gəlməlidir. Yoxsa, get kimə deyirsən deyir. İnsanlar prezident aparatının qarşısında qışqır, bağır, aylar, illərlə qışqırır. Heç kim ərcəsini oxumur, heç kim fikir vermir. Deyəndə deyirlər, yəni, bacara bilən gəlməlidir. İşləyəndə kim bacarır, nəyə bacarırsan, onu etmir. Acı evdə dolanda. Mən qabı yumağı bacarıram, qabı yuram. Məsələn, mən paltar kim nəyə bacarırsa, o bölgü belə olmalıdır. Yoxsa deyəndə deyirlər ki, cənab prezident yaxşısını bilir. O deyir, lazım gələndə. Sonra şikayət deyiləndədir ki, get ki, sən prezidentə şikayət elə. Heç kim,
Yəni bu nədir? O dələ o çevrə belə dairəvi bir şey var idi. Dələ fırlanır orada. Boş-boşa bu milləti siz bu xalqı oynatmaqla nə eləmək istəyirsiniz? Nə edəcəksiniz? Deyə bilmərəm. Ancaq səbir kasa məsələsi var. Səbir kasası daşanda çox gözəl vəziyyət sonradan yaranır. Pisdən keçir, amma ona çalışan bəzilərdir. Bilmirəm, bəlkə də bəzi məsələlər haqqında danışmağı unutdum. Çünki dərdimiz o qədər biz bəzilərin dərdi müxalifətçiləri susturmaqdır. Ölkədə gedən bərbadlığı, neqativ halları yazan jurnalisti susturmaqdır. Siyasi partiya üzvlərini susturmaqdır. Hüquq müdafiəçilərini susturmaqdır. Gəncə məsələlərini kim elədi? Tərtər hadisələrini kim yaratdı? Nə bilim, İnsanların bəzilərinin işi budur, bəzilərinin işi vətənim, ölkəm, xalqım yaxşı olsun. Yəni məsələ odur ki, qruplaşmalar filanlar olsun. Çəkişməsin, bəzişməsən xarici parlamentdə də olur. Amma onun əgər bir daşı gəlib xalqın başına, vətəndaşın başına çanaq sınacaqsa, bu olmur. Özləri bir-birinə didişmək üçün nə oynayırlar bilinmir. Dediyim kimi, göz qabağındadır. Biz çox şikayətlər gəlib yazırıq, rayon icra başçılarından da olur, nazirlərdən də olur, amma nazirlərin çoxu sözdən qorxur, şikayətdən qorxur, istəmir adı hallansın. Necə olur ki, Əli Nağıyev qorxmur, necə olur ki, Rövnə Qabdullayev qorxmur, necə olur ki, Zakir Fərəcov qorxmur. Bəylər əyib olun, Allah canı sağ eləsin. Mənim deyilə daydayım olsa, kəndi çaparım. Kənd xudanı gör, kəndi çap məsələsi kimi. Bu bir tərəfdən. Amma yenə də vicdanı olan insan 5-3 manat bu ölkədə dediyim kimi o fədai ordusu, sürüsü. Eşidin. Kişi kimi insan dünyaya doğulmalıdır. Düzdür, qadın ola bilər, mən cins olaraq müqayisə eləmirəm. Yəni deyirlər kişi kimi. Qadın da kişisi kişi kimi sayılır da, belə deyirlər. Yəni kişi kişi olmalıdır. Kişi kimi doğulub, kişi kimi yaşayıb, kişi kimi də ölməlidir. Vicdanı olmalıdır, qeyrəti olmalıdır, onun əqidəsi olmalıdır, onun cəsarəti olmalıdır, sədaqəti olmalıdır filan. Yoxsa o bəzi küçədə o üzr istəyən tulalar oldu. Bu bir yandan bir tik atanda zingillə zingillə ora qaçır. Olur. Elə kişi, elə insan, elə heç ancaq yalnız elə itin də sədaqətlisi olur. Yəni elə küçə, o küçə avara itlər olur. Elə olmaq kişilə yaraşmaz. O tikəni mənim qabağıma atana mən deməliyəm ki, tikəni basıb gözünü çıxardıram. Mən səni seçmişəm, mən sənin belə deyək də rayonda, şəhərdə, har olsun vəzifin nədirsə sənin, həkimsən, mən nəsənsə, nazirsənsə, kimsənsə fərqi yoxdur. Sən mənə xidmət etməlisən. Yoxsa mənim haqqım belə deyək də ayda 3000 manat olmalıdırsa qanunla, Avropada nəmizəskidir. Bəs deyirlər ki, ölkə rəhbəri danışanda deyir ki, Avropa Azərbaycana deyir yavaşlayın. Siz o qədər bərk gedirsiniz ki, Avropa bizə çata bilmir. Avropa bizə çata bilmirsə 250-300 manat maaş olmaz axı. Yəni mən deməliyəm ki, basıb sənin gözü çıxardaram. Mənə tula payı verib, troll kimi, alçaq kimi, çaqqal kimi məni işlətmə. Öz xalqıma qarşı mübariz, mənim ola bilmədiyim o şərəfli vicdanı olanlar var. Azad sözün deyir, xalqın yanında olan insanların üstünə yönləndirmə. 3000, 2000, 5000 mənim maaşım olmalıdır. Sən mənə onun əvəzinə 3 manat verirsən, mən sənə nam, yaltaqlıq, çaqqallıq, satqınlıq edirəm. Öz xalqının cəsur, vicdanlı, kişi kimi, ləyaqətli insanlara qarşı çıxıram. O tapançanı alıb adamın gözünə soxarlar. Mən Əfqan deyirəm buna. Zəngilin bir dəfə mənə deyir ki, fədai ordusundanam mən şəhərim. Sən fədai ordusu tanıyıram da sizdən çoxsun o da. Zəngilin Əfqan bəy, mən sənə mən həbsdən tanıyacağım. Əfqan bəy, mən sayt açmaq istəyirəm. Elə orada bir var idi. Çox oğlanıyor. Mən şey açmaq istəyirəm, sayt açmaq istəyirəm falan. Ne, apul kazanmak için, ne bileyim, reytingi, ya hükümetin ya kulağına girmek için sayt açmak lazım da öyle değil, iş görmeye lazım da öyle değil. Kişi kimi açmak lazım, kişi kimi etmek lazım da. Ya dua gelir desen, ben de sana bir nəfərin adını da demirəm, proqramistin adını nömrəsini verdim ki, get buna, amma yəqin ki, xalqın falan, hə, belə. Sonra başladın sən ilhamı tərifləməyə, yaltaqlığa başladın falan. Neyse, olsun. Dünyada həmişə kişilər də olub, yaltaqlar da, hər cür insanlar olub, axıra kimi də olacaq. Amma hər şey öz yerini tapacaq. Gec tez hamı öz qiymətini alacaq. Mən əminəm, ola bilsin mən ölərəm, öləndən sonra Məmmədəmin Rəsulzadə də vəfat edib. Amma milyonların, milyardların məsələn, milyardların ola bilsin, az çox dedim. Amma yəni insanların qəlbindədir. Halbuki vəfat edib. O el adam ölmür. Yaşayır. Amma insan var, yaşadığı vaxtda sürədə ölmüş, ölüb. Əsas məsələ budur. Yaşayarkən ölü olmaqdan qorxmaq lazımdır. 3-5 manat mədi üçün vuruşmaq instinktdir. Heyvanat aləminə aiddir. İnsan, şuur olan insan mənəvi dəyərlərlə
qiymətlənir, özün hərəkət edir, ölçülür, biçir, ölçülür, qiymət verilir. Bir fikirləşin, gələcək tarix nə qiymət verəcək? Düzdür, elə adamlar var, ona fikirləşmir. Bu günüm keçsin, evə 1 kilo ət alım və şərəfimi, vicdanımı satmaqla 1 kilo kartof alım, bunu fikirləşin. Olsun, inşallah biz xalqımızın firavan, şad, o AzTV-nin dediyi yox, doğrudan da azad, sərbəst, rahat yaşaması üçün, öz ölkəsinin sərvətlərinin özü üçün xərclənməsi üçün, cibində olması üçün, da məmurların cibində yox, xarici ölkələrdə yox, olması üçün biz vuruşub çalışacaq. Lazım gələcək, o lazım yox, normal lazım. Gələcəksə, vaxtı çatanda biz öləcəyik də, biz canımızı qurban verəcəyik də, bunu söz kimi demirik, hamı deyir, mən Allahdan başqa heç kimdən qorxmuram, deyəndə gəlir polisə məsələn sözü deyir, ya idarədən müdirə sözü deyir, küçədə filan, deyəndə deyirlər ki, yox, belə filan, bəs sən, yəni sən Allahdan başqa hər şey, hər kəsdən qorxsan, Allahdan qorxmursan, Allahdan qorxan, Allah da deyir, haqqı tələb elə, nə bilim, düz yolla ged, başqasının malına toxunma filan, yəni bu boş-boş birdən yuxarı danışmaq lazım deyil. Biz belə, indi kimisə şortundan tapançanı belə şəkil çəkdirməklə kişi olmur. Kişi kişiliklə, kişilik xüsusiyyəti ilə. Tapançı olmayan devirdə, heç babayın vaxtında tapançı yox idi, kişi deyidilər. Niyə? Heç onda tapançı şəkil yox idi. Çünki onlar xalqın sevirdi, vətən, torpağına görə düşmənlərə qarşı çıxmışdı. Yoxsa bunlar düşmən deyəndə, erməni ilə elə vuruşmurlar, erməniyə ki, sənə qaz verirlər, ermənilərə nə bilim, nə edirlər, nə ayırırlar, erməninə qohum olurlar, qız verib qız alırlar. Amma müxalifəti, ölkədə azad söz deyən, azad mətbuatı düşmən bilirlər. Kim çıxır, indi mən çıxır desəm ki, Allah bunların kömək olsun, bunlar sən demə düz yol demiş, Əfqan oldu dostumuz. Gəyib Ermənistandan qohum da olsam, Əfqan yaxşı olandı. Amma azad fikir bu hakimiyyətin, məmurların hər kim olursun, əleyhinə yox, haqlı yerə tənqid eləyəndə Əfqan oldu Ermənindən pis. Erməni buraxırlar, Əfqanla yapışırlar. Hamısının cəzası nədirsə, qanun yolu ilə, xalqın iradəsi ilə gec-tez həll olunacaq. Diqqətinizə görə təşəkkür edirəm. Bu Azərbaycan hamı deyir, şablon söz olub. Azərbaycan bizimdir filan, amma çalışan çalışır. Çalışırıq, çalışacaq da axıra kimi. Azərbaycan bizimdir. Onu nə bəylər Eyibov kurasiyasında olanlara verməyəcəyik, nə ölkəni çapıtalan 30 illik hakimiyyətdə xalq, yəni xalqa can yandıranlara biz amin deyə bilərik. Yoxsa xalqı düşmən bilən, xalqın içindən 5-10 nəfər sınmır, dözür axıra kimi. Zəng vururlar, tənqid edirlər, təhqir edirlər, hədə qorxu gəlirlər. Biz onlardan nəinki qorxmuruq, biz onların rədd olub getməsini istəyirik, nail olacaq da buna. 100% əmin olun. Mən olmayacağım, 5 ildən sonra mənim nəvəm olacaq, əmmi oğlu olacaq, qonşum olacaq, dostum olacaq. Olacaq. Azərbaycan heç kimin dədə-babasından miras qalmayıb, şəxsi deyil. Azərbaycan Azərbaycan xalqınındır və Azərbaycan dövləti də Azərbaycana xidmət etməlidir. Azərbaycan xalqı da dövlətinə layiq olmalıdır. Normal qanunu, inşallah, bunlar hamısı demokratik Azərbaycan yaranacaq və xalq onda doğrudan da yaşayacaq, rahat, azad, sərbəst, şad, xürrəm, qəşəng yaşayacaq, öz ölkəsinin sahibi olacaq. Azərbaycan xalqı, vətəndaşları. Hamza təşəkkür edirəm diqqətinizə görə, çox sağ olun.